görmüsünüz? Yox, heç sözünüzü tanımıram. Ən son deputatını nə vaxt görmüsən? Aybala heç adını tanımıram. Gəncənin deputatını əkim tanımıram. Aybala, valla tanımıram. Heç nə adını, nə familini, nə üzünü, nə sortunu, heç bir şeyini görməmişəm. Biz hələ bu deputatımızı bu küçədə görməmişik ki, gələ maraqlana bizim vəziyyətimizlə. Deputatınız bəs sizlə heç görüş keçirdirmi bu sizin problemlərinizi öyrənməyə, şikayət bəzi bilmək haqqında? Heç bir görüş olmayıb. Heç bir görüş olmayıb. Heç tanımırıq, ey oğlum. Qardaş, tələfəsi tanımıram, Allahım. İndi burada, yəni, heç tanımıram valla, bilmirəm ki, kimdir, nəsidir. Hardandır, tanımıram. 6 il ərzində mən görməmişəm, yəni, burada deputat. Yəni, bu əraziyə heç kim gəlib, kim gedib, belə bir şey olmayıb. Yəni, hazır ki, deputatınızı tanıyırsınız? Yox, bilmirəm. Niyə tanımırsınız? Çünki belə olmayıb, düşməmişəm, nə də ki, gəlməyibdir, belə görükməyib, nə deyim mən.